Doğmalarımızın ölümündən sonra yeganə təsəllimiz onlardan xatirə qalan fotoşəkillər olur. Bu şəkillər az da olsa qəlbimizi ovudur, bir anlıq həmin anları geri qaytarır. Lakin ezoterika elmi ölülərin fotoşəkillərinə qarşı daha ehtiyatlı və həssas davranmağı tövsiyə edir. Bu elmə görə qaydalara əməl olunmazsa, ölülərin enerjisi bizə mənfi təsir edə bilər. Videoya başlamazdan öncə kanalımıza abunə olmağınızı xahiş edirik. Sizin kanalımıza abunə olmağınız bizim üçün çox önəmlidir. Dünyadan köçənlərin fotoşəkilləri istənilən halda ölülərin dünyasına aiddir. İnsan dünyasını dəyişsə də, şəkilləri vasitəsilə bu dünya ilə əlaqəsi qalır. Odur ki, bu şəkilləri saxlamağın xüsusi qaydaları var. Heç bir halda ölülərin fotoşəkillərini evin divarlarından asmayın. Həmin fotolara uzun müddət baxmaq da doğru deyil. Çünki bu zaman bütün enerjiniz zəifləyir. Bu isə insana emosional və fiziki zərər yetirir. Ən dəhşətli enerjiyə malik fotolar isə dəfn mərasimi zamanı çəkilənlərdir. Bəzi yerlərdə belə qəribə adət mövcuddur. Məhz bu tip şəkillər insana hər dəfə baş vermiş faciəni xatırladır. Ölülərin fotoşəkillərini seçib qara qutunun içərisində ayrıca saxlayın. Dünyadan köçənlərin fotoşəkillərinə bir neçə saniyəni keçməmək şərti ilə nadir hallarda baxmaq tövsiyə olunur. Həmçinin qeyd olunur ki, bu tip fotolara yalnız dünyadan köçmüş doğmalarımızın anım günlərində baxa bilərik. Psixoloqlar isə bu mövzuda fərqli düşünürlər. Onların fikrinə görə, ölülərin şəkillərini divardan asmağa ona görə qorxuruq ki, bu fotolar bizə öz ölümümüzü xatırladır. Ən əsası isə, dünyasını dəyişən şəxsin sizə qarşı etdiyi səhvləri qəlbinizdə bağışlayın ki, onun şəkilləri sizdə mənfi yox, xoş xatirələr oyatsın. Unutmayaq ki, hər bir fotoşəkilin xüsusi enerji qüvvəsi mövcuddur. Onu zərərimizə yönəltməkdən çəkinməliyik. Bugünlük bizdən bu qədər. Videomuzu bəyəndikdən sonra kanalımıza abunə olmağınızı xahiş edirik. Bir Bax kanalında növbəti videolarda görüşənədək. Hələlik.